Wow, təşəkkür edirəm DJ Turala, böyük təşəkkürümü bildirirəm və eyni zamanda söhbət təşəkkürlərdən düşübsə icazənizlə mən də istəyirəm öz geyimimə görə özəl təşəkkürümü Las Vegas mağazasına bildirim və qeyd edeyim ki, dəyərli xanımlarımız Las Vegas mağazasında yeniliklər var. Bu yeniliklərdən isə yararlanmaq üçün elə günü bugün Las Vegas'a getməyi sizə tövsiyə edirəm. Las Vegas mağazasının filialları çoxdur, amma daha çox mən ən çox sevdiyim filiallardan biri əlbəttə ki, Nərimanovdadır. Niyə görə onu çox sevirəm? Çünki orada çeşid də çoxdur və bütün malların deposudur. Elə rahatlıqla gedin Nərimanovda yerləşən Las Vegas mağazasını, bəyəndiyiniz, seçdiyiniz geyimləri alın, aparın, indirimləri isə söz ola bilməz. Təşəkkür edirəm dəyərli mağazama.